Startup layihəsinə təqdim olunan material polimer matrisdə yarım keçirici metal sulfid nanokompozitləridir. Bilirik ki, qlobal dünyada enerji sərfini azaltmaq və enerji səmərəliyini təmin etmək əsas mühüm məsələlərdəndir və bunun üçün də alternativ enerji mənbələrini biz ən uyğun enerji mənbəyi kimi təklif edirik. Alternativ enerji mənbəyi kimi günəş yer kürəsində küllü miqdarda enerji ötürür və biz bu enerjini məqsədyönlü şəkildə istifadə etsək, enerji səmərəliyini tam təmin etmiş olarıq. Və biz təqdim etdiyimiz layihədə polimer matrisdə daha elastik olan, daha mexaniki təsirlərə davamlı olan polimer əsasında yarım keçirici metal sulfid nanokompozitlərini sintez etmişik. Biz nikel sulfid nanosiyəciklərini polimer matrisdə formalaşdırmışıq və həmin formalaşmanın sxematik təsvirini şəkildə göstərmişik. Sonrakı mərhələdə isə ion dəyişmə metodu ilə həmin nikel S nanosiyəciklərin səthinə kuprum S nanosiyəcikləri almışıq və bu nanokompozitlərin sintezi ardıcıl ion qatının absorpsiyası və reaksiyası ilə aparılmışdır. Biz müşahidə etdik ki, bu nanokompozitlər çox yaxşı optiki xassələrini nümayiş etdirir. Alınmış nanokompozitlərin təbəqə şəklində salınmış forması göstərilmişdir və onların dielektrik xassələri öyrənilmişdir. Göründüyü kimi, ikinci qat əmələ gəldikdən sonra elektrik keçiriciliyi artmış və temperaturun artması ilə də bu elektrik keçiriciliyində artma müşahidə edilmişdir. Və bu sıf yarım keçiricilərə xas olan xüsusiyyəti biz müşahidə etdikdən sonra belə bir qərara gəldik ki, alınmış nanokompozitlər günəş panellərində günəş elementləri kimi istifadəsi tam təmin olunur. Bu aldığımız nanokompozitlər elastik olduğundan, həm də mexaniki təsirlərə davamlı olduğundan, termiki təsirlərə davamlı olduğundan həm yüksək temperaturlara tətbiq edilə bilər, həmçinin də müxtəlif səthlərdə elastik olduğuna görə müxtəlif səthlərə çəkilərək tətbiq sahələrini genişləndirmiş olarıq. Bu yəni işin əsas nəticələri xarici ədəbiyyatda nəşr olunmuşdur, əsasda Thomson Reuter siyahısına daxil olan xarici ədəbiyyatlarda nəşr olunmuşdur və xarici alimlər tərəfindən də istinadlar edilmişdir.